Ölkəmizin lider banklarından olan Natabank növbəti uğura imza atdı. Belə ki, bank dünyanın aparıcı ödəniş sistemlərindən biri olan UnionPay International şirkəti ilə tərəfdaşlığa başlayıb. Artıq bankın bankomat və post terminallarında UnionPay International kartları ilə əməliyyatlar etmək mümkün olacaq. Artıq dünyanın aparıcı ödəniş sistemlərindən biri olan UnionPay International ilə ölkəmizdə əməliyyatlar etmək mümkün olacaq. Bu əməliyyatlar Atabankın bankomat və post terminalları vasitəsilə həyata keçiriləcək. Bank bununla bağlı UnionPay International şirkəti ilə tərəfdaşlıq müqaviləsi imzalayıb. UnionPay dünyanın 162 ölkəsində xidmət göstərir. Kartlarının ümumi sayı isə 5 milyarddan artıqdır. Bunların 70 milyonu Çin sərhədlərindən kənarda dünyanın 40 ölkəsində emisiya olunur. 2002-ci ilin mart ayında Çin Dövlət Şurası və Çin Xalq Bankı tərəfindən təsis edilmiş UnionPay International şirkəti emisiya etdiyi kartların sayına və kartlar üzərində transaksiyaların həcminə görə liderdir. Qeyd edək ki, Atabank göstəricilərinə görə ölkəmizin lider banklarındandır. Bank Bakıda və müxtəlif regionlarda 31 filial və şöbəni, 81 ATM və 18 min post terminalı əhatə edən xidmət şəbəkəsi vasitəsilə fəaliyyət göstərir.